Bugün mevzumuz tamamıyla başka bir mevzudu. Marallardan bağlı dostlar. Deftahana'da başlayan hadiselerle bağlıdı. Onu deyim ki, hürmetli Vahid Əhmədovun Mehman Hüseynova verdiği bir müsahibəni mən dinlədim. Açıq deyim sizə ki, bu dırnağrası deputatların, bu heyvan sürüsünün hücumlarının mənasını mən başa düşmədim. Vahid Əhmədovun çıxışı ilə bunların nə bağlı var anlamadım mən. Açıq deyim sizə. Əgər bilən varsa, xahişim hazırlaşın. Mən indi material təqdim edəcəm maralların çıxışlarını. Ondan sonra mən bugün canlı efir eləyəcəm. Mən üçün istəyirəm ki, hər biriniz zəng edib bildiklərinizi deyəsiniz. Ki, bu parlament deyən şey nədir? O da nə baş verir? Bu adamlar bunları kim danışdırır? Bir şey də bəri başdan deyim ki, danışan adamların hamısı bəylər Əyyubova bağlı dostlar. Danışan adamların hamısı bəylər Əyyubova bağlıdır. Bir informasiyanı da istəyirəm, indi sizə təqdim. Olduqca vacib informasiyadır, məlumatdır. Bunu mənə 75 yaşı olan, bugün Avropada, belə deyək, bu Rusiya-Ukrayna müharibəsi ilə bağlı olaraq Avropada olmağa məcbur olan bir keçmiş, yüksək rütbəli zabit qardaşımız verib bu məlumatı mənə. Deməli, o belə bir fikir bildirdi dostlar. Lütfən bəyənin paylaşın bu deyəcəm. Məlumat olduqca vacibdir. Biz onun üstündə işləməliyik və buradan da müraciət edirəm bütün hərbiçi dostlarımıza, Azərbaycan ordusu şərəfli zabitlərinə. Deyəcəm, məlumat doğrudurmu? Həqiqətən belə bir şey olub olmayıbdır. Mən çox istərdim ki, bu barədə kimin nə məlumatı var. Efirdən sonra və ya efir gedə-gedə mənə atarsınız. Sonra bunu biz müzakirə edəcəyik. Deməli, nə baş verib Azərbaycan ordusunda? Səfər Əbiyev gedəndən sonra, Zakir Həsənov müdafiə naziri təyin olunandan sonra Azərbaycan ordusunda eyni vaxtda 4 korpusun ya 3 korpusun rəhbərliyi dəyişdirilib. Eyni vaxtda, eyni gündə gizad üçdə. Məlumat mənbəyi belə bir şahidi olduğu hadisənlə bağlı danışdı ki, həmin gecə, gecə saat 3-də o bu şeylə baş verir. Bir dənə göstərişlə 3 korpus ya 4 korpus komandir, hamısı dəyişir. Birinci mənim sualım belədir ki, mənə dinləyən zabit qardaşlarımız, Azərbaycan ordusunda belə bir hadisə olubmu? Bu hadisə təqribən 2013-2014-cü ildə deyəsən dediyinə görə baş veribdir. Korpus komandirləri dəyişib hamısı. Bu adam deyir ki, mən həmin vaxt rəhbərin yanındaydım. Zakir Həsənov korpus komandirlərdən birini müdafiə eləmək istəyirdi, saxlamaq istəyirdi. Dedi ki, bəs bunu mütləq demək lazımdır ki, saxlasınlar. Dedi, mən soruşdum ki, kimə demək lazımdır ki, nazir sizsiz, qərar sizinkidir. Dedi, gedək görəcəksən. Getdik, deməli, qonşu otaqda kim olsa yaxşı dostlar. Müdafiə Nazirliyinin binasında sizcə kim olsa yaxşıdır korpus komandirlərini təyin edən, dəyişdirən? Ağlınıza vurun, görüm zəhmət olmasa. Təqribən bir şübhələndiyiniz adam varmı? Mən istəyən biləm, görəm. Aranızda bunu bilən var, yoxsa yox? Siz düşünün, mənə deyilən deyim. Ah, şahmat, halal olsun, bəylər. Şahmat, haradan bildiniz bunu siz? Yalquza bəylər, Mirbəşirsa bəylər. Ooo, deməli siz bilirsiniz bunu. Bəylər Əyyubov, Şirvan yazdı. Halal olsun, vallahi halal olsun. Halal olsun. Yox, Nazır Bilalov, Qaraca rəzi yox, bəylər Əyyubov. Bəylər Əyyubov. Və deyə orada belə bir söhbətim mən şahid oldum. Zakir Həsənov dedi ki, bəs filan kəs bizim adamdır, onu mümkünsə saxlayaq. Deyə bəylə dedi ki, çağır gəlsin. Gecə saat 3-4-dün yarısıdır artıq.
İrhem adam girdi içeriye. Beylerin ona birinci sualı belə oldu. Kürtsən? Adam dedi, yox. Mən kürt deyiləm. Beylər dönüb Zakirə dedi ki, bəs deyirdin ki, bizlərdəndir. Bəs deyirdin bizim adamdır. Başa düşdünüz? Həmin gün əsən vətənlər təyin olunan korps komandirlərinin biri kim olsa yaxşıdır? Hikmət Həsənov, biri Mayıs Barxudarov, biri Cəbrailov kimdi onun adı? Üç korps komandir, üçü də məhz bu əlamətə görə, kürd olduqlarına görə təyin olunurlar. Deməli, həmin gündən belə çıxır ki, Xaqani bəy Cəbrailov, Qadir İsmail sağ olsun. Və bu məlumatı mənə verən 70 yaşlı, 75 yaşlı zabit çox böyük həyəcanla bildirdi ki, qurban müəllim, xalqa bunu çatdırın, millət hazır olmalı və ehtiyatlı olmalıdır. Xüsusilə də Azərbaycan ordusunun şərəfli zabitləri, siz bilməlisiniz ki, sizin ordunu düşmən qüvvələr ələ keçirib rəhbərliyi. Bir baxın, əlamətə baxın. Deyirdin, sən kürtsən? Dedi, yox. Deyirdin, döndü Zakir Həsənova ki, və sən deyirdin, bizim adamdır, bizdəndir. Bu barədə geniş söhbətlərimiz olacaq, dostlar.